Salam, hər vaxtınız xeyir. Mən Rəvani Dövlətova. Bugünkü dərsimiz bir məhsulu təniklər. Bir məhsulu təniklərdən danışanda əvvəlcə bir məhsulu və ya bir dəyişənli sözün incəliyinə diqqət edək. Burada o deməkdir ki, tənikdə bir dəyişən istifadə olunub, bir növ dəyişən. Yəni, tənikdə nə qədər dəyişən varsa, onlar hamısı eyni hərf olmalıdır, bir növ hərf olmalıdır. O vaxt iki dəyişənli, üç dəyişənli tənlik olar ki, tənlikdə bir neçə hərf iştirak edəsin. Misal üçün, bir dəyişənli də hamısı yalnız x olur, amma iki dəyişənli də x, y olur və s. şəklində. Əvvəlcə tənlik mövzusunda, bir məhsullu tənliklər mövzusunda tənlik anlayışına baxaq. Tənlik nə deməkdir? Tənlik məhsulu olan bərabərliyə deyilir. Məhsulu olan bərabərlik tənlikdirsə, onda deməli biz 2x minus 6 bərabər 0'a tənlik deyirik. Lakin 2x minus 6 şəklində verilənə ifadə deyirik. Buna tənlik deyirik. Çünki burada bərabərlik yoxdur. Deməli, tənliyin kökü nədir? Tənliyin həlli anlayışı nədir? Tənliyin kökü o ədədə deyilir ki, və yaxud da o ədədlər çoxluğuna deyilir ki, həmin ədədi və ya ədədləri tənliyin yerindəki, tənlikdə verilən x-in dəyişənlərin yerinə qoyduqda həmin tənliyi doğru bərabərliyə çevirsin. Deyək ki, misal üçün, birinci buradakı tənliyimizi həll eləsək, görərik ki, 2x bərabər 6-dan x bərabər 3 alındı. Və tənlikdə məsləhətdir ki, hər zaman kökü yerinə qoyub yoxlayaq. Təbii ki, burada sadədir, burada görmək olur ki, üç tənliyin həllidir. Lakin elə tənliklər var ki, orada yoxlamadıqca tam əmin olmaq olmur. Tənliyin köküdürmü, yoxsa deyilmidir? Odur ki, yoxlamaq ən yaxşısıdır. Və burada x bərabərdir 3 qiyməti tənliyin köküdür. Çünki biz onu yerinə qoyduqda tənliyi doğru bərabərliyə çevirir. Eyni güclü tənlik anlayışına baxaq. Eyni güclü tənlik nə deməkdir? Eyni güclü, loru dildə desək, gücləri eyni olan tənliklər. Yəni, bütün kökləri, həllər çoxluğu və ya bütün kökləri eyni olan tənliklərə deyilir. Hər bir kökü eyni olmalıdır. Misal üçün, deyək ki, bizə verib x kvadratı minus 9 bərabər 0, modul x minus 3 bərabər 0. Biz burada bilirik ki, iki ayrı-ayrı tənliyə baxırıq. Biz burada bilirik ki, x kvadratı bərabər 9 tənliyinin həlli x bərabər müsbət mənfi 3-dür. Modul x bərabər 3 tənliyin həlli də yenə müsbət mənfi 3-dür. Çünki müsbət 3-dən də moduldan müsbət 3 çıxır, mənfi 3-dən də. Deməli, onda x kvadratı minus 9 bərabər 0 tənliyi ilə modul x minus 3 bərabər 0 tənliyi eyni güclüdür. Mütləq bütün kökləri eyni olmalıdır. Lakin başqa bir misalda tutaq ki, biz görsək ki, x kvadratı minus 9 və x minus 3 bərabər 0 tənlikləri verilib. Buradan biz bilirik ki, x kvadratı minus 9-un kökləri müsbət mənfi 3-dür. Lakin x minus 3 tənliyin kökləri sadəcə, kökü sadəcə müsbət 3-dür. Onda biz bu tənliklərə eyni güclü tənliklər deyə bilmərik. Çünki bir kökü ortaq olsa da, başqa ortaq olan kökü yoxdur. Yəni, eyni olan kökü yoxdur deyə biz bunlara eyni güclü tənliklər deyə bilmərik. Burada xüsusi bir qeyd vurgularıq. Deyirik ki, həllər çoxluğu boş çoxluq olan tənliklərdə eyni güclüdür. Həllər çoxluğu boş çoxluq olanlar eyni güclüdür. Misal üçün, biz deyək ki, verib bizə 3 bölünsün x minus 2 bərabər 0 tənliyi və modul x plus 1 bərabər 0 tənliyi. Burada biz deyirik ki, tənliyin
Misal üçün, birinci tənliyimizdə deyirik ki, heç bir kökü yoxdur. Çünki x-in elə bir qiyməti yoxdur ki, biz mod, daha doğrusu kəsirdə yerinə qoyub sıfır alaq. Həmçinin modulda da modul x plus 1 heç vaxt, heç bir halda, yəni modul x bərabər mənfi 1 olmaz deyə bilirik ki, bu tənliyin də kökü yoxdur. Hər iki tənliyin kökü boş çoxluq olduğuna görə, yəni həlli olmadığına görə, biz deyirik ki, bu tənliklər eyni güclüdür. Keçək tənliyin növlərinə. Tənliyin növləri. Biz tənliyin bir neçə növünü öyrənəcəyik. Misal üçün, xətti tənliklər, hansı ki, bir deyib, elə ondan başlayaq. Xətti tənliklər nə deməkdir? Xətti tənlik ümumi halda ax plus b bərabər 0 və ya kx plus b bərabər 0 şəklində verilən tənliklərə deyilir. Burada a və ya k x-in əmsalıdır. Biz əsas ona diqqət edirik ki, x-in əmsalıdır. Çünki bu hər dəfə a və ya k şəklində verilməyə bilər. Böyük, uzun ifadə kimi də verilə bilər. Əsas odur ki, x-in əmsalı bizə verəcək buradakı a-nı və yaxud da k-nı. B isə sərbəst həddi. Sərbəst hədd. Və unutmuruq ki, burada a da, b də həqiqi ədədlər çoxluğuna daxil olan parametrlərdir. Parametrlər ifadəsi ilə verilir misallarda. Deməli, xətti tənlik, bir də burada bir şey vurğulayaq ki, xətti tənlik bəzən çaşdıran nümunələr olur. Misal üçün, xətti tənlikdir deyək hansılar? Xətti tənlik deyil hansılar? Xətti tənlik olması üçün tənlikdə yalnız x deyə dəyişən iştirak etməlidir. X üstü 1. X deməli, dəyişəni kökünə verilə bilməz, məxrəcdə verilə bilməz, modulda verilə bilməz, həmçinin üstü kəsirlə, mənfi ilə verilə bilməz. Yəni, misal üçün, tutaq ki, 2x minus 3 xətti tənlikdir. Deyək ki, 4 minus x böl 2 plus 5 bərabər 0 xətti tənlikdir. Və yaxud da x minus 3 bölünsün 2 üstə gəl, x minus 5 bölünsün 4 bərabər 0 xətti tənlikdir. Lakin 2 kökdə x minus 3 xətti tənlik deyil. Deyək ki, 4 minus x böl 2x plus 5 xətti tənlik deyil. Deyək ki, x minus 3 böl 2x üstə gəl, x minus 5 böl 4x və s. Bunlar xətti tənlik deyil. Səbəb də burada xətti tənlik olmasını pozan x-lər, məxrəcdəki x-dir və yaxud da kökdəki x-dir və s. şəklində. Xətti tənliyin həlli şərtləri deyilən şərtlər var. Həlli şərtləri. Birinci şərt nədir? İstədiyimiz kimi nömrələyə bilərik. İndi biz birinci şərt deyib yeganə həldən başlayacaq. Yeganə həll. Tənliyin yeganə həlli var deyilərsə, bu zaman tənlikdəki x-in əmsalını fərqli sıfır götürürük. Bu zaman sərbəst həddə fikir vermirik. Önəmli olan x-in əmsalı fərqli də sıfır olmalıdır. Yeganə həldə həqiqətən də x-in əmsalı sıfırdan fərqli olmalıdır ki, x dəyişəni yoxa çıxmasın və tənliyin həlli olmuş olsun. Və bu zaman tənliyin həlli x bərabərdir mənfi b bölünsün a şəklində bir kök olmuş olur. Misal üçün, hər hansı bir nümunəni göstərək. Tutaq ki, misal üzərində baxaq. A minus 1 x bərabər 4 tənliyinin nə vaxt deyir yeganə həlli var? A-nın hansı qiymətində yeganə həlli var? Bu zaman biz həll edərkən x-in əmsalı a çıxılsın 1-i fərqli 0 yazacaq. Buradan a fərqli 1 alınır. Bunu bu şəkildə də verə bilər. Və yaxud da bəzən mənfi sonsuzluq 1, birləşmə 1, müsbət sonsuzluq şəklində də verə bilir. İkinci şərtə baxaq. Sual verərsə ki, tənliyin sonsuz sayda, nə vaxt tənliyin sonsuz sayda həlli var. Sonsuz sayda həll deyəndə biz
həm A parametrini, yəni x-in əmsalını, həm də B parametrini, yəni sərbəst həddi bərabər 0 yazıb həll edirik. Həqiqətən də tənliyin özündə fikir versək, AX plus B bərabər 0-da. 0 vurulsun x plus 0, 0 bərabər 0. Yəni nəticə itibarilə 0 bərabər 0 alındığı üçün bu deməkdir ki, x istənilən ədəd olduqda bu tənliyin həlli sonsuz, yəni x daxildir R olduqda, yəni istənilən ədəd olduqda bu tənliyin A-nın və B-nin 0 qiymətində həqiqətən də həlli olur. A 0 olduqda, B 0 olduqda 0 bərabər 0 bərabərliyi doğru alınır. Üçüncü şərtimizə baxaq. Sonsuz sayda həllə aid biz əvvəlcə test toplusundan bir nümunəyə baxaq. Səhifə 90-da 20-ci sual. Sonra keçərik həlli yoxdur şərtinə. Səhifə 90-da 20-ci sualda 3 vurulsun 4 açıq plus x çıx 4 bərabərdir. 4a vurulsun. 3x çıx 1 şəklində tənlik verilib. Biz burada mötərizəni vurub açarıq. Alınır 12a plus 3x və 3x çıx 4 bərabərdir. 12ax çıx 4a. Bütün hədləri tənliyin sol tərəfinə, bərabərlikdən sol tərəfinə keçirsək, 3x minus 12ax plus 12a plus 4a minus 4 bərabər 0. Bu zaman x-i ortaq çıxarsaq, 3 çıx 12a olacaq x dəyişəninin əmsalı. Burada da 16a minus 4 bərabər 0. Bizim tənliyimizin ümumi şəklinə görə burada x-in əmsalı, yəni a-nın yerində durub 3a minus 12, onda bərabər eləyirik 0-a. Çünki şərtimiz sonsuz sayda həldir. Həmçinin B-nin yerində durub 16A çıx 4. Bunu da bərabər eləyirik 0-a. Deməli, alırıq ki, A bərabər 4-də 1. Yəni, A-nın qiymətini 4-də 1 qiymətini yerinə qoyanda biz görəcək ki, tənliyin sonsuz sayda həlli var. Amma burada belə bir praktik üsul deyək bu misalımızda, elə bu misalımızın üzərində. Deyək ki, tənliyimiz elə bu şəkildə verilib. 3 vurulsun, 4a plus x minus 4 bərabərdir. 4a vurulsun, 3x çıx 1. Həmin tənliyi üzərində baxırıq 20-ci sualda. Burada mötərizələr vurub açırıq. Daha praktik üsuldur bu, ona görə bunu vurgulamaq istəyirəm. 4ax, daha doğrusu 12ax çıxılsın 4a. Burada sərbəst hədləri, yəni yanında x olmayan hədləri silib ata bilərik. Buna biz praktik üsul deyəcəyik. Yəni bu zaman aldıq ki, 3x bərabərdir 12ax. Buradan x-ləri aparsaq, 12a bərabərdir 3, a bərabər 4-də 1. Bu üsulla da praktik üsul deyib, misalı daha rahat həll edə bilərik. Keçdik 3-cü şərtimiz, hansı ki, həlli yoxdur. Həlli yoxdur şərtinə əsasən, tənliyimizdəki yenə x-in əmsalı olan a əmsalı bərabər 0 olmalıdır, b əmsalı bərabər deyil 0 olmalıdır. Həqiqətən də tənliyimizin üzərində baxsaq, ax plus b bərabər 0 tənliyində a bərabər 0 olarsa, b hər hansı ədəd olarsa, deyək 0-dan fərqli ədəd olarsa, misal üçün 3 olsun, bərabərdir 0 tənliyində 3 bərabər 0 alındığından biz deyirik ki, bu yanlışdır. Ona görə də x-in elə bir qiyməti yoxdur ki, biz tənliyin həllində 3 bərabər 0 alaq deyə. Bunun üçün də yenə test toplusundan səhifə 90-da 9-cu misala baxa bilərik. Səhifə 90-da 9-cu misal. Yəni, verib bizə A-nın hansı qiymətində A-1x bərabər 4 tənliyinin həlli yoxdur. Sola keçirək, ümumiyyətlə tənliklərin həlli zamanı.
Yaxşı olar ki, hər dəfə sola keçirib bərabər 0 saxlayaq. Bu vaxt yenə x-in əmsalı olan a minus 1 bərabər 0, yəni a-nın yerində duran və b bərabər mənfi 4, onsuz da bərabər deyil 0. A bərabər 1 tapıb tənliyimizi həll etmiş oluruq. Bundan başqa, xətti tənlikdə bayaq vurğuladığımız kimi dedik ki, xətti tənlikdə mütləq dəyişən x formasında olmalıdır. Yəni, x-in qüvvəti 1 olmalıdır. Buna görə də diqqətinizə çatdırmaq üçün səhifə 92-dəki 31-ci misalı nümunə göstərmək istəyirəm topludan. Verib ki, bizə a kvadratı minus 8a plus 15 x bərabərdir a kvadratı minus 4a minus 5. Çox vaxt yanılanlar olur ki, bu misal kvadrat tənlikdir. Tənlik daha doğrusu kvadrat tənlikdir. Burada da soruşur ki, A'nın hansı qiymətində tənliyin kökü yoxdur. Biz tənliyin kökü yoxdur həllini öyrəndik ki, A bərabər 0 olmalıdır. B bərabər deyil 0 olmalıdır. Bu zaman tənliyin kökü olmur. Deməli, baxıram ki, tənliyimdə A'nın yerində duran, yəni x-in əmsalı a kvadratı minus 8a plus 15-dir. Bunu bərabər eləyirəm 0-a. B-nin yerində duran a kvadratı minus 4a minus 5 qarşısına mənfi atırıq sola keçirəndə. Amma bərabər 0-a görə bunun elə də mənası olmur. Deməli, tənliyimizi həll eləsək, burada cürbəcür həll üsulları var. İstəsək diskriminantla eləyərik, istəsək qayçı üsulu, Viet teoremi. Biz burada qayçı üsulundan istifadə edək. Hansı ki, çox həllinin vuruqları ayrılmasında öyrənmişdik. Deməli, burada A, hasili 15 olan, cəmi 8 olan. A minus 5, A minus 3 bərabər 0. A 1 aldıq 5, A 2 aldıq 3. Lakin digər tənliyimizdə görürük ki, A kvadratı minus 4A minus 5-dən hasili mənfi 5 olan. Deməli, A minus 5, A plus 1 bərabər 0 şəklində tənliyi həll etsək, A 1, 5, A 2, mənfi 1 alarıq. Amma təbii ki, bizə elə A ədədi lazımdır ki, o mütləq birincini bərabər 0 eləsin, ikincini fərqli 0 eləsin. Buna görə də biz A bərabər 5-i seçə bilirik. Yəni, bu tənlikdə kvadrat tənliyə oxşasa da ilk baxışdan əslində xətti tənlikdir. Və xətti tənliyin həlli yoxdur şərtini tətbiq elədik. Keçirik. Burada xətti tənliyin qrafikinə əsasən biz qrafiklər paraleldir, düz xətlər paraleldir, düz xətlər kəsişir. Bu mövzu üzərində funksiyalar mövzusunda daha ətraflı dayanacaq deyə burada onu vurgulamırıq. Keçirik tənliklərin ikinci növü olan kvadrat tənliyə. Kvadrat tənlik ümumi halda ax kvadratı plus bx plus c şəklində verilən tənliyə deyilir. Burada a baş əmsal, yəni x kvadratının əmsalı. Bunlara diqqət eləməliyik, qarışdırmalı deyilik. Neçə dənə x kvadratı verilsə də biz hamısının əmsalını a olaraq qəbul eləyəcəyik. B x-in əmsalı. C isə sərbəst hədd, yəni yanında heç bir x-i olmayan hədd, loru dildə desək. X-i olmayan hədd sərbəst hədddir. Odur ki, misal üçün biz kvadrat tənliklərdə, deyək ki, hər hansı bir nümunə üzərində göstərmək istəyirəm ümumi halda. Misal üçün tutaq ki, bizə verib x kvadratı plus 4 minus mx. Plus m kubu plus 8 bərabər 0. Baxıram ki, burada x-lərin qüvvətində ən çox 2 var. Deməli, bu tənlik kvadrat tənlikdir. Və bu zaman A-ları, A-nı, B-ni, C-ni parametrləri tapmaq istəsəm, A-nın yerində 1 durub, yazılmayıbsa 1 deməkdir. B-nin yerində 4 minus m durub, C-nin yerində isə m kubu plus 8 durub. Yəni, artıq tənlikdə nə istənsə, ona əsasən davam edirik.
Kvadrat tənliyin həlli şərti əsasən diskriminant üsuludur. Diskriminant üsuluda biz tənliyi ümumi halda həll edirik. Diskriminant üsulu nədir? Çox güman ki, əksəriyyətimiz bu üsulu bilir, amma hər ehtimala qarşı biz vurğulayaq. B kvadratı minus 4AC düsturuyla hesablanır. Biz diskriminantı hesablayanda, diskriminantı nə tapacaqsa da həmin qiymət olmuş olur. Tutaq ki, diskriminantı hesabladıq, aldıq 36. Diskriminant 6-dır, demək yanlışdır. Biz kökləri tapanda diskriminantın yerinə kök də yazacaq. Amma özünü 36 tapmışıq. Mənfi kökləri hesablayarkən mənfi B plus kökdədir, bölü 2A. İkincisini də tapanda mənfi B minus kökdədir, bölünsün 2A. Buna nümunə göstərmirəm, çünki sadə bir şeydir. İkinci hal olaraq mən yarıya bölmə üsulunu demək istəyirəm. Diskriminantda yarı bölmə üsulu. Bunu böyük ədədlərdə, böyük ifadə alınan misallarda istifadə eləmək çox əlverişlidir. Hətta kiçik misallarda da istifadə etsək, əlimiz daha tez alışar. Böyüklərdə də artıq rahat hesablaya bilərik. Yarıya bölmə üsulu nədir? Deyirik ki, B parametri cüt olduqda, çünki o halda əlverişlidir. Tək olanda da hesablamaq olar. Sadəcə kəsrlə alınacaq deyə əlverişli deyil. B cüt olduqda D1 yazaq ki, digərindən fərqlənsin. D1 bərabərdir. B'nin yarısının kvadratı minus AC şəklində hesablanır diskriminant. Köklər isə x1 və 2 bərabər olur. Yenə mənfi B'nin yarısı plus minus kök altında D1 böl A şəklində hesablanır. Bunu hətta kiçik misal üzərində tətbiq eləyək ki, anlaşılması daha rahat olsun. Çünki böyük misallarda kiçiklərdə əlimizi alışdırsaq, böyüyə gələndə işimizi daha asan görmüş olacaq. Misal üçün, hər hansı bir B-si cüt olan misal üzərində tətbiq eləyək. Deyək ki, verib bizə səhifə 91-də bir topluda. Verib bizə 9x kvadratı minus 2x minus 7 bərabər 0. Bu tənliyin həlli zamanı yarıya bölmə üsulunu tətbiq eləsək, onda alarıq ki, D1 bərabərdir. Burada B2 olduğuna görə yarısı olacaq 1. Daha doğrusu, mənfi 2 olduğuna görə yarısı olacaq mənfi 1. Mənfi 1-in kvadratı minus A vur C. Deməli, 1 üstə gəl oldu 63, bu da elədi 64. Kökləri tapanda, ya B-nin yenə yarısının əksi olacaq müsbət 1. Plus kökdə 64 olduğu üçün plus 8 böl A, bu elədi 1. X2-ni tapanda da çıxıb bölürük, elədi mənfi 7 böl 9 şəklində hesablamış olar. Kvadrat tənlikdə diskriminanta aid kvadrat tənliyin həllərindən danışsaq. Misal üçün, bizə deyəndə ki, kvadrat tənliyin İki müxtəlif kökü var. Yəni, kvadrat tənliyin həllərinin bir neçəsi var. Bir, daha doğrusu, şərti var. İki müxtəlif kökü var. İki bərabər eyni kökü var və yaxud da bir həlli var. Həqiqi həlli yoxdur. Amma heç bir halda biz deyə bilmərik ki, kvadrat tənliyin həlli boş çoxluqdur. Belə bir şey deyə bilmərik. Bu yanlışdır. Kvadrat tənliyin həlli heç bir halda boş çoxluq deyil. Diskriminant kiçik sıfır olduqda belə kvadrat tənliyin xəyali kökü var, həqiqi kökü olmasa da. Deməli, onda başlayaq 1. Diskriminant böyük sıfır olduqda deyirik ki, 2 müxtəlif həlli var. 2 müxtəlif həlli var və bu zaman adətən misal gəlir çıxır bərabərsizliyə. Misal üçün, 9-cu misala baxaq səhifə 91-də. Verib bizə. 5x kvadratı minus kx plus 5. Nə vaxt deyir? Tənliyin iki müxtəlif kökü var. Biz deyirik ki, diskriminant böyük sıfır olmalıdır. Yəni, k kvadratı minus 4ac böyük sıfır. Aldıq ki, k kvadratı çıx 100 böyükdür sıfır. Bu da eləyir, k çıxılsın 10, k plus 10.
bu mövzunu biz bərabər istiklər mövzusunda daha ətraflı danışacaq, amma burada da vurğulamaq istəyirik. Alındakı k bərabər deyil 10, k bərabər deyil mənfi 10. Gəlirik intervallara. Mənfi 10 ilə boş götürürük, müsbət 10-u seçirik. İntervallar müsbət, mənfi, müsbət. Bunun işarələri niyə başladı, niyə belə davam elədi? Onu bərabərsizliklər mövzusunda daha ətraflı danışacağıq. Biz böyükdür aralığını axtarırıq deyə onda olacaq böyükdür sıfır olan hissələr olacaq ondan böyüklər, mənfi ondan kiçiklər. Cavab olur mənfi sonsuzluq, mənfi 10, birləşmə 10, müsbət sonsuzluq. Burada bir şey vurğulamaq istəyirəm, unutmamış. Deməli, diskriminant böyük, iki müxtəlif həlli var şərti deyiləndə mütləq A'da fərqli sıfır nəzərə alınmalıdır. Diskriminant böyük sıfırla yanaşı A fərqli sıfır şərti də mütləq nəzərə alınmalıdır. Sadəcə bu misalımızda onsuz da A'nı 1 verib, yəni sıfırdan fərqli verib deyə ona xüsusi diqqət eləmədik. İkinci şərtimiz deyirik ki, diskriminant bərabər sıfır olduqda tənliyin ya deyirik yeganə həlli var, yeganə həlli var. Ya da deyirik, 2 bərabər həlli var. Bu zaman, yəni belə deyək, köklərin 2 bərabər kök, 2 kök sayılmır. Yəni burada 1 kök sayılır. Çünki x-in eyni qiymətləridir hər 2 kökü. Ona görə də biz deyirik ki, 1 kökü var və yaxud da 2 bərabər kökü var. Diskriminant bərabər 0 halı. Yəni bu halda adətən, şərtə əsasən tənlik halına gəlir. İki müxtəlif həllində və həlli yoxdur şərtində kiçikdir, böyükdür, bərabərsizlik şəklinə gəlir, lakin bu halda tənlik halına gəlir. Misal üçün deyək ki, 21-ci suala baxaq, səhifə 92-də. Misalımızı həll etməyə çalışaq. Deməli, x kvadratı minus 12x çıx a bərabər 0 tənliyinin nə vaxt 2 bərabər kökü var deyir. Diskriminant bərabər 0 eləyirik. 144 çıxılsın 4A olur plus 4A bərabər 0. 4A bərabər mənfi 144. A da bərabər mənfi 36 şəklində tapmış oluruq. Üçüncü şərtimiz deməli nə vaxt həqiqi həlli yoxdur deyilərsə, həqiqi həlli yoxdur. Bu zaman biz deyirik ki, diskriminant kiçikdir sıfır olmalıdır və A fərqli sıfır olmalıdır. Diskriminant kiçik sıfır olduqda yenə bərabərsizlik şəklinə gəlir. Böyük sıfır aid nümunə göstərdik deyə bunun üzərində ciddi durmağın önəmi yoxdur. Bir də xüsusi hal kimi. Vurğulamaq istəyirəm ki, bəzən də misallarda deyilir ki, nə vaxt kvadrat tənliyin həqiqi həlli var. Həqiqi həlli və yaxud da sadəcə həlli var deyilir. 2 və yaxud da 1 həlli istifadə olunmur. Bu zaman biz xüsusi hal kimi diskriminantı götürməliyik. Böyükdür, bərabərdir sıfırdan. Həm böyükdür, həm də bərabərdir sıfırdan. Çünki bu zaman tənliyin 2 kökü də ola bilər, 1 kökü də ola bilər deyə hər ikisini nəzərə almış olaraq böyük bərabər sıfır götürürük. Buna əsasən səhifə 93-də 45-ci suala baxaq topludan, yenə test toplusundan. 45-ci sualda bizə deyir ki, çox verilən suallardan biridir. Ax kvadratı plus 8x plus 6 bərabər 0 tənliyində. A'nın hansı qiymətində köklərinin hasili. Düzdür, biz bunu VT öyrənəndən sonra nümunə olaraq göstərsək daha yaxşı olardı. Amma bu diskriminant şərtinə əsasən burada nümunə göstərmək istədim. Köklərin hasili deyəndə bilənlər bilir ki, köklərin hasilini tapmaq üçün sərbəst həddi baş əmsala bölmək lazımdır. Və həmçinin testin şərtinə diqqət eləsəz, həqiqi köklərinin hasili deyir. Deməli, onda mütləq diskriminant da böyük bərabər sıfır olmalıdır. D
Deməli, x1 vur x2-nin köklər hasilinin tam ədəd olması üçün tam ədəd. Deməli, A 6 bölünsün A şərtinə əsasən. A 6-nın tam bölənləri olmalıdır. Tam bölənləri. Yəni, A ola bilər mənfi 1, müsbət 1. Mənfi 2, müsbət 2. Mənfi 3, müsbət 3. Bir də mənfi 6, müsbət 6. 8 dənə hal var ki, bu zaman köklər hasili tam ədəd olacaq. Amma biz bir də ikinci şərt olaraq demişdik ki, diskriminant. Yəni, 8-in kvadratı çıxılsın 4, A, S. Böyükdür, bərabərdir, 0 olmalıdır. Yəni, 24 A kiçik bərabər 64 olmalıdır. Mənfiyə böldü işarəni dəyişdik. Hər tərəfi 8-ə bölsək, 3 A kiçik bərabər 8-dən, A da kiçik bərabərdir 2 tam 3-də 2-dən. Deməli, biz 2 tam 3-də 2-dən kiçikləri götürəcəyik. 2 tam 3-də 2-dən kiçikləri götürərkən, onda biz bayaq tapdığımız 8 dənə ədədin içindən siləcəyik 6-nı, 3-ü və digərlərini seçəcəyik. Qaldı əlimizdə 1, onların da cəmin soruşur. 1, üstə gəl 2, üstə gəl mənfi 1, üstə gəl mənfi 2, mənfi 3, mənfi 6. Burada bunlar islah gedir, cavab qalır mənfi 9. Davam edirik. Deməli, kvadrat tənlikdə həmçinin diskriminantın bütün hər 4 şərtin öyrənəndən sonra biz baxırıq ki, həmçinin V teoremi deyilən teorem var. Hansı ki, köklərin cəmi, köklərin hasili bu üsulla çox rahat tapılır. V teoremi çox gözəl olardı ki, hər dəfə tənliyin ümumi şəkli ilə baxılsın, çevrilmiş tənliklə baxılmasın. Çünki adətən çaşdırır, çevrilmiş tənliyə alışır yoldaşlar. Sonra digər tənlik, çevrilməmiş tənlik olanda artıq çaşdıran hallar olur. Deməli, V teoreminə əsasən köklərin cəmi mənfi B bölünsün A ilə hesablanır. Köklərin hasili isə C bölünsün A ilə hesablanır. Hətta Lorudin də desək, belə bir şey deyə bilərik ki, kvadrat tənliyin həlli zamanı biz harda x1, x2 deyə sual görəriksə, kök cəmi görəriksə, köklərin hasili görəriksə, ən gözəli V teoreminə müraciət eləməkdir. Çünki bu zaman tənliyin kökü varmı, yoxdurmu, neçə kökü var, o hissələrə biz fikir verməli deyilik. Çünki tənliyin həqiqi həlli olmasa belə, V teoremi ilə onun köklərinin cəmini, kompleks ədədləri əsasən, köklərinin cəmini və köklərinin hasilini rahat tapmaq mümkündür. Bu zaman biz tənliyin köklərini ayrı-ayrı araşdırmamıza ehtiyac yoxdur. Deməli, V teoremini elə test toplusundan V teoreminə əsasən olan bölmədə nümunələrə baxsaq, misal üçün, deyək ki, səhifə 96-da 33-cü suala baxaq. Səhifə 96-da 33-cü sual. Deyir ki, bizə bu tənliyin kökləri fərqi 6 olarsa, köklərinin fərqi 6-dırsa, biz o dəqiqə ağlımıza gətiririk ki, köklərin cəmi də 12-dir. Və sistemlə həll eləsək, 2x bərabər, 2x1 bərabərdir 18, x1 bərabər 9 ala bilərik. Sonra hər hansı birində yerinə yazıb, ikinci tənliyimizi də, ikinci daha doğrusu kökümüzü də tapmış olarıq. Və bizdən Q-nü soruşur. Q də biz bilirik ki, x1 vur x2 bərabərdir deyə Q-yə. Onda 3 vurulsun 9 bərabər 27 deyib tənliyimizi həll eləyə bilərik. Bundan başqa,
V teoreminin köməyini, V teoreminə aid olan suallarda daha doğrusu müxtəsər vurma tənlik müxtəsər vurma düsturlarının köməyi ilə biz sualları biraz daha asanlaşdırıb həll edə bilirik. Məsəl üçün deyək ki, səhifə 96-da 51-ci suala baxsaq. Bizə verib ki, x kvadratı minus 4x plus p bərabər 0 tənliyi. Və soruşur ki, daha doğrusu şərt verib ki, kvadratlarının cəmi p olarsa, elə 10 olarsa, üzr istəyirəm, kvadratların cəmi 10 olarsa, bizə deyir ki, p-ni tapın. Deməli, kvadratların cəmi 10 olarsa, əgər müxtəsər vurma düsturlarından xatırlayırıq ki, x1-in kvadratı plus x2-nin kvadratı bərabər olacaq, x1 plus x2-nin mötərizə kvadratı minus 2x1 x2. Bunu bizə verib bərabərdir 10. x1 plus x2-nin yerinə bizim tənliyimizə əsasən 4 yazırıq. 4-ün kvadratı çıxılsın. x1 vur x2-nin yerinə isə yenə tənliyimizə əsasən p yazırıq. Buradan 2p bərabər 6, p də bərabər 3 hesablamış oluruq. Kublar cəmi də deyə bilər, hansı ki 41-ci sualda baxsaq, səhifə 96-da yenə 41-ci suala baxsaq, x kvadratı minus 6x plus c bərabər 0 tənliyində kublar cəmini soruşur. Daha doğrusu 162 verib, deyir ki, c-ni tapın. Yenə biz müxtəsər vurma düsturlarından kublar cəmini bu şəkildə açsaq, hansı ki bu şəkildə açmaq daha əlverişlidir. Yəni, cəmin kubu çıxılsın, 3 vurulsun, x1 vur x2 vurulsun, x1 plus x2 şəklində açsaq. Onda yazarıq 162 bərabərdir. x1 plus x2-nin yerində mənfi 6 dayanıb, daha doğrusu müsbət 6 dayanıb. Bunun kubu yazırıq. Çıxılsın, 3 vurulsun, c vurulsun, yenə 6. Aldıq ki, 162 bərabərdir. 216 çıx, 18 c. 18C də bərabərdir 54 olarsa, C bərabərdir 3 şəklində hesablamış oluruz.